Yaxın Şərqdəki qarşıdurma genişlənməkdə və gərgin fazaya keçməkdədir. Dəfələrlə bir sıra ölkənin xəbərdarlıq və təhdidlərinə baxmayaraq Hizbullah döyüşlərə müdaxiləsini davam etdirir. Qruplaşmanın rəhbəri Həsən Nəsrullah hər gün PUA-larının İsrailin mövqelərini hədəf aldığını açıqlayıb. Bundan əlavə Qəzza zolağında İsrailə cavab verdiklərini və hücumların intensivliyini artırdıqlarını dilə gətirib. Məsələ də İsrailin qəzəbinə səbəb olub. Ölkənin müdafiə naziri Yoav Qallant, Livan vətəndaşları və Hizbullah lideri Həsən Nəsrullahın səhv edəcəyi təqdirdə Beyrutun taleyinin Qəzzanın aqibəti ilə eyni olacağını bildirib. Onun sözlərinə görə Qəzza zolağında İsrail hərbi qüvvələri hazırda öz imkanlarının onda birindən azını işə salıb. Hizbullah liderinə xəbərdarlıq bununla bitmir. Yoav Qallant ölkəsinin şimalında, daha dəqiq desə Livanla sərhədlər yaxınlığında aviasiya güclərinin çox böyük olduğuna diqqət çəkib. Siyasi analitiklərin qənaətincə bəzi qüvvələr birbaşa olaraq məsələlərə müdaxilə edə bilmədiyindən proksi qüvvələrin imkanlarından maksimum yararlanmağa çalışırlar. Hizbullahın yaradılışının özü birbaşa İrana bağlıdır. 1982-ci ildə bu qruplaşma məhz İran təsir dairələrindən ilhamlanaraq ərsəyə gətirilib. Eyni zamanda bölgədə Yəməndə mövcud olan hüsullərin də Qəzzada baş verənlərə agressiv münasibəti hər kəsə bəllidir. Bu mənada Yəmən hökuməti də proseslərdən məsafə saxlamağa cəhd göstərdiyi halda hüsullərin ayrı-ayrı hallarda müdaxiləsi diqqət çəkəndir. O ki, qaldı mövcud vəziyyətdə Hizbullahın müharibəyə birbaşa qoşulmasına ekspertlər bunu yaxın perspektiv üçün real hesab etmirlər. Geniş miqyaslı hərbi əməliyyatlara Hizbullah qoşulmur. Çünki ABŞ bununla bağlı çox sərt mövqe bildirib. Həmçinin öz hərbi təyyarə daşıyan gəmilərini Aralıq dənizinə göndərib. Çünki əgər ABŞ konkret olaraq burada İsrailə qarşı müdafiə xarakterli təyyarə daşıyan gəmilər və digər hərbi personalını göndərməsiydi, İsrailə qarşı Livan Hizbullahı, həmçinin İran müəyyən bir cəbhə aça bilərdir. Terrorçu qruplaşmaların prosesin gedişatını şiddətləndirə biləcəyi ehtimalına yol açan analitiklərin fikrincə, yaxın müddətdə həmin silahlı qruplaşmalarla bağlı yeni planlar həyata keçirilə bilər. Bu isə məsələnin iki ölkə arasında həllinə daha çox təkan verəcək.